Bu nesildir kim olur her lehze yoxdan var. Salam, hər vaxtınız xeyir olsun. Bəli, bugün 17 oktyabr Füzuli şəhəri günüdür. Azərbaycanın rəşadətli ordusu 2020-ci il 17 oktyabr tarixində Füzuli şəhərini erməni tapdağı altından xilas etdi. Və bugün artıq 3 ildir ki Füzuli şəhərinə həyat qayıdı. Və bugün münasibəti ilə ilk dəfədir ki Füzuli şəhəri günü qeyd olunur və bir-birindən maraqlı tədbirlər, bir-birindən maraqlı gecələr keçirilir və bir-birinin ardınca sərgilər keçirilir və bir-birinin ardınca maraqlı kompozisiyalar keçirilir və indi gördüyünüz bu Füzulinin əsərlərindən ibarət kompozisiyadır ki, 7 günbəz adlanır və bundan əlavə sərgi keçirildi. Məhəmməd Füzuli vətənimdir, vətənimdir Azərbaycan və Məhəmməd Füzuli Ulu Öndər Heydər Əliyev və qeyd etmək istəyirəm ki, bu fotosərgilər öz-özlüyündə çox maraqlıydı. Çünki məhz biz bu foto sərgilərdə işğalda qədər və işğaldan azad olunandan sonra yenidən qurma işləri görülən Füzulini gördük. Və bugünləri qeyd etmək istəyirəm ki, Azər xalçanın da Qarabağın incisi olan Azərbaycan xalçaları da nümayiş olundu, bir-birindən dəyərli və xüsusilə 7 günbəz qurqanlarını demək istəyirəm ki, məhz arxeoloji tapıntılar zamanı müxtəlif dövrlərdə olan bizim qədim əşyalarımız bizə xas, Qarabağa xas olan əşyalar, ekspozisiyalar təqdim olundu və hal-hazırda da Məhəmməd Füzulinin əsərlərindən ibarət, alegorik əsərlərindən ibarət, onun poemalarından ibarət olan kompozisiyaları görürük və bu tədbir qala gecəsi atəş və şanlıqla davam edəcək. Axşam saatlarında da atəş və şanlıq olacaq və bir-birindən maraqlı incəsənət və mədəniyyət ustalarının ifası ilə də konsert proqramı da olacaq. Hələ ki bizdən bu qədər, söz sizdədir.